Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əməkdar artist Aygün Bəylər vəfat edib. Manşet Az, Axşam Az'a istinadən xəbər verir ki, o bugün Ankara'da müalicə aldığı xəstəxanada dünyasını dəyişib. Xəbəri Axşam Az'a onun yaxın dostu, əməkdar artist Çingiz Əhmədov təsdiqləyib. Prodüseri Ramillə danışırdım, vəziyyəti yaxşı deyildi. İndi dedi ki, vəfat edib. Nəşini bu gecə Bakıya gətirəcəklər, deyə aktör əlavə edib. Qeyd edək ki, Aygün Bəylər müalicə almaq üçün bir neçə gün əvvəl Ankara'ya yollanıb. Allah rəhmət eləsin.